Yəni bunu istəmirəm gizliyim, vurğulamaq istəyirəm. Çünki çox qadınlara bir güc olar, bir simvol olar. Xərçəng xəstəliyi ilə ciddi mübarizə apardığını eşitmiş. Çox uzun illər aparmışam. Nə qədər çəkdi bu? Necə oldu? Necə çıxdın bu stresdən? Bilirsiniz, o elə bir xəstəlikdir. Kimi məsəl üçün kimi şualanmaya çata bilirsə, öncədən onun ötəsindən gəlmək olur. Hə, o da Allahın geri bir sevimli bəndəsi ola sanki. Düz də hamı sevimli bəndəsidir. Təbii ki, Allah sevmədiyi bəndəsi rəhimli yaratmaz. Rəhimlidir. O, şans versin deyək. Bəli. Və mən haradasa üzərinə çox düşdüm, çox belə dalıca qaçdım o xəstəliyin. Çünki bilirsiniz necədir? Bugünkü gündə bəzən mənə deyirlər ki, bax, sən o həyatdan sonra, sən nətər bu boyda acınacaqlı həyatdan sonra, sən nətər yumuşaq insan kimi qaldın. Bax, mənim sualım budur. Bu yetmir. Çox şeylər yaşamısan. Bəli. Təzik görmüsən, əziyyət görmüsən, gənc yaşda ilə qurmaq, övladın əlindən almaq. Bunlar asan şey deyil mi qadın üçün? Mən həyatda bir şey anladım ki, övlad da qazanmaq olar. Pul para da qazanmaq olar. Əlbəttə ki, bizə necə rahatdır, biz elə də işləyib öz həyatımızı qururuq. İstəklərimizə uyğun. Bəli. Mən bir şey anladım ki, insan əsəbləşəndə istədiyi an özünə hər bir xəstəliyi cəlb edə bilər. İnsan orqanizmi özünün həm maşın funksiyası idarə edicisi kimi yerinə yetirir sağlamlığını, həm də onu məhv edir içərdən. Deyir, sirkə nə qədər tünd olsa qabını sındırar. Mən xəstəliyimlə çox böyük mübarizə apardım. İndi də görsən ki, ovuntular olur. Biraz diş ovuntuları, sümük, mənim qıçım da elə sındı. Amma yeməyimə baxıram, bəli, həkim nəzarətində oluram və bir çox insanlara demək istəyirəm ki, Allah bütün gözəllikləri bu dünyada yaradıb, onun qədrini bilmək lazımdır. Bir insanın qəlbən sındırırsan, o insan təsir altına düşür. Sən öz negativi ona yüklüyürsən, çəkilirsən kənara. Mən bugünkü gündə rahat yaşamağımın səbəbi nədir, Vüsalə? Negativi oxumuram, komentariyalara çox baxmıram. Çərçivəmdən aşmıram ki, mən o sözü doğrudan da özümə götürəm. Bəzi qadağalar qoymuşam, öz hədəflərim var və düşünürəm ki, mən əsəb olanda gəlib bu balaca uşağıma stresimi tökürəm. Amma insanlar elə rahat yatır özlər üçün. Doğru. Çox səhv edirəm. Ona görə də o insanlara şu arxasından artıq baxıram ki, yəni mən sağlamam. İnsanın bir dişi ağrıyanda həkimə müraciət edirsən, amma qəbuluna düşə bilmirsən. O diş ağrısı, deyir, dişin ağrıyır, çək qutar, qonşun pisdir, deyir, köç qutar, bir misal var. Dilləndə, roşqa danışdı.